Biz Naxçıvan'a səfərə getmişdik, Aynur xanım dediği kimi. Jurnalistler, hansı ki həmşə akreditasiyada olan jurnalistlerdir. Cənab prezidentlə bir deməli, təyarədə gedirik, çatmışıq, şərait yaradıblar bizə. Hər şey yaxşıdır, prezident görüş keçirdir, Ali Məclisdə iclaslar edir. Mənim tədbirdən sonra bizi çıxardırdılar, bizi yemək almağa da qoymurdu. Yanında deyirdilər ki, yalnız bir yerdə yemək yiyə bilərsiniz. Bir Bosport yerdik səfərə. Ondan başqa da menyu yox idi. Biz də dedik ki, müsahibə almaq istəyirik. Heç kim müsahibə vermirdi bizdən. Necə idi? Bakıda tələb eləyirdi bizdən ki. İndiki kimi internet falan alınmırdı ya. BTK-lara çəkildi. Bizim o şansımız yox idi. Bəli, biz onu təyyarəyə verməliydi. Təyyarə onu Bakıya çatdırmalıydı. Belə bir rejimdə işləyirdi. Hətta mən dəfələrlə təyyarəni gözlətmişdim də. Sağ olsunlar ki, gözlüyün kaseti gətirək. Biz dedik ki, nazirlərə, müsahibə. Ax, orada hər nazirliklər ayrı-ayrıdır. İndi dəyişir strukturu. Yaxınlaşırıq, heç kim vermir ki, olmaz. Biz vermirik. Biz dedik ki, valla biz sizden şikayet edəcəyik, cənab prezident. İnanmadılar bizə. Dedilər, kimə Heydər Əliyev, siz şikayet edəcəksiniz. Daha yaxşı da siz. Biz də gedib qapını döyüb şikayet eləmirdik ki, biz dayanırdıq. Yani, özü hiss eləyirdik. Heydər Əliyev özü yaxınlaşdı bizə ağacın altında. Sən, mən, Qənirə, İlkindir. Bəli, İlkin bağırıb səhv edir. Orada o idi. Yaxınlaş ki, necəsiz? Bizim ürəyimiz açıldı ki, biz də Səbinə. Səbinə də oradaydı. Onda Frans Presdə idi səfərdə. Bəli, Frans Presdə idi. Biz dedik ki, biz cənab prezident bizə problem yaradılar. Kişi dəyişdi böyle rəngi. Çağırdı oradan bəli ilə. Dedi, kim mane olur? Dedim, mənim operatorumu qoymadılar. Qənirə oradan şikayet elədi. Mən dedim ki, müsahibə vermirlər. Mənə müsahibə lazımdır, vermirlər. Sən şikayet elədin. Dedi, necə yəni? O zaman vasit Talıbov idi, çağırdı. Talıbov dedi ki, mənim xəbərim yoxdur, təbii orada ki. Orada balaca bir... Orada da bir Hüseyin müəllim vardı, Allah ona can sağlı versin. O indi işləyir, açmandadır. Mən də dedim ki, cənab prezident, söhbət Hüseyin müəllimlə gedir. Yəni, Hüseyin müəllim dedi ki, Heydər Əliyev hündürüydü, boylu puxunluydu. Hüseyin də kişiydi, axı boy balacaydı. Hüseyin gəldi, bu Hüseyini görmürdü. Böyle baktı ki, sənsən bu. Bu boyda medyanı dedi, sənsən dedi, qarşısını almışsan. O da dedi, yox, kim hədiyər orada? Dedi, yox, mən deyiləm. Dedi, siz bilmirsiniz. Bunlar kimlərdir? Bunlar kimlərdir? Bunlar da mənlə gəlir. Və dedi, bunlara şərait yaratmaq lazım. Sonra növbəyə düzülmüşdülər. Sonra hamı bizə deyir ki, onlar bizə deyir ki, bizə naz edirlər. Gözləyin. Siz gözləyin. Bizim üçün təyyarə ayrılmışdır. Bu dəhşətli bir şeydir. Heydər Əliyev medianın məlumatlarının, çəkilən materialların Bakıya çatdırılması üçün təyyarə ayırtmışdı. Yəni operativliyi bilən adam, jurnalistikanı bilən adam bunu deyə bilər ancaq. Aviasiyanın rəhbəri, indi də tanırım, adını çəkməyəcəm, məruzə eləyirdi, bir qurumların birindədir. Bir dəfə biz yarım saat gecikdirdim mən onu, xahiş eləyirəm gözləyin, axırı yığdı ki, ay təyyarə dayanıb, bəs içindəkilər... Ölkənin birinci şəxsi bizə dəstək idi. Yəni o şərait yaradırdı. Ama nazirlərin hansına yaxınlaşırdıqsa müsahibə verirdilər. Çünki dərhal müsahibə verirdilər. Sual senzuramız yox idi. Bəli, yox idi. Heç vaxt olmayıb. Heç bir senzuramız yox.